halda əsas uzun müddətdən sonra ictimai yaşa obyektləri sayılan iri ticaret mərkəzləri, mollar, həmçinin də idman zalları, məscidlər bugündən etibarən açıldı. Və qeyd edeyim ki, aylar öncə, aylardır ki artıq bu müəssisələr bağlı idi. Həmçinin də mollar. Biz hazırda Nərmanov ərazisindəyik. Buradakı bir iri ticaret mərkəzinə daxil olmaq istədik. Saat 10 tamamdan etibarən buranın açılacağını qeyd elədilər və artıq açıq elan olundu və içəridə salam temperatur ölçülür və sonra İçeri daxil olur herkes. Bugün ilk gün olduğuna göre artık akşamdan itibaren bildirdiler ki bura dezinfeksiya olunur. Hemçinin içeri daxil olanda da sər-sər startı da biraz geç götürdüler. İlk önce mollarda çalışan işçiler içeri daxil oldular. Daha sonra ziyaretçiler kabul olundu, alışveriş etmək istəyənlər. Sıxlığa gelince qeyd edeyim ki, tabii ki aylardır ki bu müəssisələr bağlı və insanların ümumi girib bütün işlerini alışveriş, yemək, içmə və digər ehtiyaclarını ödəyə biləcəkləri yer olduğu üçün çox əlverişliydi. Ona görə də tələbat var. Çox da sıxlıq yoxdur, amma nəzərə alsaq ki, şəhərin mərkəzidir. Burada birazdan təbii ki, müştərilərini qəbul eləyəcək. Və ötən dəfə qapanmalar olanda mollarda yemək, restoranlar bağlı idi. Ancaq bu dəfə yumşalmalar zamanı restoranlar da fəaliyyət göstərəcək. Lakin burada çalışanlar da xüsusi təbii ki, ölkə üzrə tapşırıqlar var ki, onlara bildirdilər bizə ki, maksimum insanlar diqqət eləsinlər, içəri daxil olarkən maska taxsınlar, səhhətində nasazlıq hiss edənlər gəlməsinlər. Çünki bir daha qapanmalara gedilməsi təbii ki, arzu olunmazdı. Ona görə də bu dəfə başqa cür diqqətli olmalıyıq. Mollardakı vəziyyəti sizə nəzərinizə çatdırmağa çalışdım və mən indi hazırda burada yaxınlaşacağım. Burada fəaliyyət göstərən bir nəfərə xoş gördük sizi. Aylar öncə mən sizinlə müsahibə eləmişdim. Buralar qapanmaya gedəndə. Necə hazırlaşdınız bu dönəmdə? Deməli, ayın 25-də qərar verildi yumuşalmaya. Həmən gündən başlayaraq biz deməli, ticaret mərkəzinin tam fəaliyyət göstərməsi üçün bütün əməli tədbirlər görmüşük. Hal-hazırda özünüz görürsünüz ki, girişdə bütün dezinfeksiya edici məhlul, deməli, vətəndaşların əl çantalarının yoxlanılması, deməli, maskanın təmin olunması, kimdə maska yoxdur, maskanın təmin edirik. Bu sevindirici haldır. Ölkə rəhbərliyi tərəfindən görülən, dövlət orqanları tərəfindən görülən uzun müddətli təsirli tədbirlər nəticəsində biz nəhayət ki, bu yoluxmanın azalmasına nail olduq. Bu çox, belə deyək, ürək açan bir məqamdır. Vətəndaşlar da əlbəttə ki, sevinir ki, bugün bax, ticaret mərkəzi açılıb. Onların biz belə deyək, xidmətindəyik. Yüksək səviyyədə xidmət göstərməyə də hazırıq. Təşəkkür edirəm. Uğurlar arzulayırıq sizə. Biz sizə bugün tətbiq edilən yumşalmalardan xəbər verməyə çalışdıq. Hazırda Nərmanov ərazisində iri ticaret mərkəzinin birindəyik. Burada artıq yumşalma tətbiq edildi. Lakin yenə də içəri daxil olarkən qaydalara əməl edin ki, artıq biz bir də qapanmalara getməyək. Hələlik məndən bu qədər. Xəbər olan tələbatımızı isə realla ödəyin.